Deməli qızlar, bugün menyuda ərişdə var. Mən ərişdəni necə hazırlamışam, bugün onu paylaşacağım. Gördüyünüz kimi sadə hazırlamışam, qeyri-adi bir şey yoxdur burada. Üzərinə nanə əlavə etdim və nuş etdim. Kimlər necə hazırlayır, hansı bölgədə necə hazırlanır, mənə də çox maraqlıdır. Deyim ki, 11 ildir ailəliyəm. Mən bu 11 ildə bəlkə saysanız 3 dəfə ərişdə bişirmişəm, ya bişirməmişəm. Dünən nəsə könlümə düşdü, bişirdim. Qaynamın yolladığı xırda lobiya var idi. Bəzi zonalarda buna maş deyirlər. Həmin lobiyanı qazana əlavə etdim. Gördüyünüz kimi qaynam lobiyanı bu qablarda saxlayır. Üzərinə sarımsaq qoyur ki, qurd düşməsin. Həqiqətən də qaynamın lobiyaları heç vaxt qurdlamır. Sonra qızlar lobiyanı yudum, qoydum qaynamağa. Mən də bu arada un götürdüm. Onun üzərinə duz əlavə etdim. Sonra su əlavə etdim. Xəmiri yoğurdum. Deyim ki, yumurta vurub vurmamaq sizin zövqünüzə uyğundur. Mən bugünkü xəmirimdə yumurtadan istifadə etməmişəm. Adi su ilə qəşəngcə xəmir yoğurdum, gördüyünüz kimi. Burada xəmir miqdarı da yenə ailə üzvünüzün sayına görədir, sizin könlünüzə görədir. Qızlar lobiyanı da qoymuşam ki, burada lobiya bişsin. Mən də xəmirimi yoğururam. Gördüyünüz kimi balaca bir kündə alındı. Bu kündəni isə sonra 2 hissəyə böləcəm. Bundan 2 kündə alındı. Birindən belə deyim də, xəngəl xəmiri açdım, birindən isə ərişdə açdım. Onsuz da 4 nəfərik. 4 nəfər üçün bir balaca kündə pulunu bəs eləyir. Siz də yenə ailədə azsınızsa, bunun yarısı qədər xəmir etsəz kifayətdir. Yəni sırf mənim kimi, yəni xəngəl eləmək istəyirsinizsə, həm xəngəl, həm ərişdə eləyə bilərsiniz. Yox, əgər ailədə çoxsunuzsa bu qədər götürüb eləyə də bilərsiniz. Mən bunu 2 hissəyə böldüm dediyim kimi. Burada lobiyanı bişirdim. Lobiya bişəndən sonra mən ən sonda duzu tökürəm. Duzu əvvəlcədən vuranda lobiya gec bişir. Ondan sonra soğanı doğradım, kərə yağı əlavə etdim, qoydum ki, qazana bu burada qovrulsun. Sonra qara toz istiot əlavə etdim, tomat əlavə etdim. Bunlar hamısı birlikdə ağzı bağlı şəkildə qoydum. Biraz qovruldular. Biraz qovrulandan sonra mən bunların üzərinə qaynamış su əlavə etdim. Qaynamış su ilə birlikdə qoydum ki, qaynasınlar. Su qaynayandan sonra isə bişmiş lobiyanı da əlavə elədim. Keçdim xəmirə. Xəmiri gördüyünüz kimi açıram. Nə qədər nazik açsaz, o qədər yaxşıdır. Ərişdən xəmirin belə deyim də, mən fərqli görmüşəm. Yəni fərqli bölgələrdə fərqli kəsildiyini görmüşəm. Məsələn, Neftçaldan olan bir qonşum var idi. Bunu çox həddindən çox nazik eləyirdi. Belə sap şəklində nazik kəsirdi. Mən bizim bölgədə nazik kəsildiyini görməmişəm. Hardasa bizim bölgəmizdə 1 santim enliyində təxmini kəsirlər. Gördüyünüz kimi xəmiri açıram. Açandan sonra ən sonda oxlova belə sarıyıram. Sarayandan sonra bıçaqla belə tən ortasından uzunla oxlov boyunca kəsirəm. Belə kəsim mənə daha rahat gəlir. Ondan da sonra dediyim kimi 1 santim hardasa təxmini enində başlayıram zolaqlar halında kəsməyə. Xəmiri nə qədər çox unlasaz, o qədər çox asan olacaq sizə. Qızlar, mən çox belə